Salyan rayonunun Öqulu Əsgərov adına Uşaq İncəsənət Məktəbində 28 may Respublika günü ilə bağlı tədbir keçirilib. Tədbirdə çıxış edənlər Xalq Cümhuriyyətinin tarixi, Cümhuriyyətin mövcud olduğu 23 ay ərzində qəbul olunan mühüm qərarlardan söz açıblar. Bildirilib ki, Şərqdə ilk demokratik respublika olan Azərbaycan Cümhuriyyətinin dövlətçilik tariximizdə xüsusi yeri olub və tariximizin bu mərhələsinə siyasi qiymət də məhz ümummilli lider Heydər Əliyev tərəfindən verilib. Daha sonra məktəbin şagirdləri müxtəlif çalğı alətləri ilə bir-birindən maraqlı musiqi nömrələri nümayiş etdirib, muğam və mahnılar ifa ediblər. 2 saatdan çox davam edən bayram tədbirində iştirakçılar xoş anlar yaşayıblar.